Azərbaycan Dövlət İqtisad Universitetində Universitetlər Arası birinci kitabxana forumu işə başlayıb. Respublikada ilk dəfə keçirilən bu tədbirdə Təhsil və Mədəniyyət Nazirliklərinin nümayəndələri, Ali Məktəb rektorları, Milli Məclisin deputatları, aparıcı kitabxanaların rəhbərləri iştirak ediblər. Dövlət İqtisad Universitetinin rektoru Ədalət Muradov müasir təhsil sistemində klassik kitabxana modelinin artıq effekt vermədiyini bildirib. O, universitet kitabxanalarının çağdaş, innovativ sistemlərlə ayaqlaşmasının zəruriliyini vurğulayıb. Sonra universitetin bir nömrəli oxu zalının açılışı olub. Forum çərçivəsində geniş kitab sərgisi və endirimli kitab satış yarmarkası da təşkil edilib.